Əşi nə səs kaydı var, qoysun da o elə hamını səs kaydı ilə. Görə qədər apasını qadındır ki, kim danışır səs yazır. Sizcə qorxulu insansan sən. Valla, sizcə qorxulu insansan. Sən apasını qadınsan. Hər adam onu bacarmır ha, danışanda səs yazsın. Sənətini bildirirsən burada kimsənsən. Valla, sənin sənətin bəllidir sən nəsən. Sən deməli insanlara qarşı ürəklə yanaşmırsan ki, sən səs yazırsan. Burada neçə nəfər insan var. Kim eləyər o hərəkəti? O hərəkəti hər adam eləmir. Sən deməli hamı ilə danışanda durub cəmaatın səsini yazırsan. Deməli sən apasın adamsın, heç kəs səndən danışmasın. Valla, gərək ürəyində nə qədər bicdi ola ki, o hərəkət eləyəsən. Quran haqqı, sənin işin odur yəqin. Bugünə qədər o qədər Ləmana söz dedi, Ləman cavabın vermədi, dedi əşi Ləmandır da. Mən problem olanda mən aşkım yığıram WhatsApp-a. Mənim xasiyyətim budur. Yığıram WhatsApp-a, deyirəm nə olub? Məsələn belə-belə, hə? Nə olub da, nə problem var? Mən də canlıda söz atmıram. Amma sən dünən mənə durub o qədər söz deyirsən. De mən sənin cavabı verməliyəm. De mən sənin qabağından yeməliyəm. Sənin qabağında səfər hərəkətim var. Qaza gəlmirəm. Mən burada kimsə təhqir eləmirəm. Kimisə şərəf ləyaqətini də alçatmıram.